Salam əziz dostlar, bugünkü vlogumuz olacaqdır yenə də Bolt haqqında. Boltun taksi və yenicə gəlmiş Bakı şəhərinə samokatlarına. Görək şəhərin içində hansı nəqliyyatı idarə etməyi daha rahatdır. Bu işdə mənə kömək edəcək üçün Kamran Ağayla. Kamranla mən birlikdə, Kamran samokatla, mən isə taksi ilə an yöktəmir olacaqdır. Port Baku Bolt. Beyin öhtəsi olacaq 28 mola gedərəm. Qalib gələn, hansısa bir ürəyim istədiyi yerdə port alır. Başan xeyr olsun, artıq biz Port Bakunun qarşısındayıq, A nöqtəsində. İndi mən taksi sipariş verəcəm, Kamran da gedəcək özü üçün samokat tapmağa. Kamran getdi, samokat götürməyə qaçır. Ekonomi seçək. Çək bir qaçır. Bu nə bir yavruculuqdur. Siz də taksi tapmaqda belə çətinlik çəkirsiniz. Aha, bir dənə sürücü təyin olundu. 3 dəqiqəyə çatır. Hə, nə oldu Kamran? Deməli Boltun ümumiyyətlə bu ərazidə samokatları yoxdur. Aha. Boltun ümumiyyətlə proqramında samokat olan hissə bağlanıb, bloklanıb. Daha sonra növbəti bu əməkdaşı şirkəti adını bilməyə, bizdir nədir bunu yüklədik. Bunların da aha, QR kodların telefon oxunur. Oxuyan QR kodlardakı get özünə samokat tapın. Nida və error verir. Error nəyə görə verir? Çünki batareykası azdır. Amma halbuki gəl göstər, batareyka 2 göstərir. Bu 2 batareykada mənə icazə verir ki 28 manat qarşısını gedib çata bilim. Port Bakunun çıxışındakı olan parkingdə skuterlərin hamısının batareykası azdır deyə istifadə eləmək olmur. Məcbur keçəcək yolun qarşı tərəfə. Hadi getdik. Taksim artıq gəlib. Mən yola düşürəm. 23.11. Artıq taksim buradır. Mən getdim. Mən artıq gəlib çatdım. Gördüyünüz kimi saat da 23.12-dir. 11 dəqiqəyə gəldim çatdım 28 molun qarşısına. B nöqtəsini Cəfər Cabbarlının heykəlinin qabağı, maşınımın yanı demişdik. Mən artıq çatmışam. Kamran Gildən hələ xəbər yoxdur. Kamran gəlir. Hey! Gec oldun, gec. Sən uduzdun. Mərci uduzdun. Mən səndən tez gəldim. Saat baxaq. Yolda xarab oldu. 19:23-19. Doğrudan. Hə, hədi. 1%-dir. 10-dan 15-nə gəlmişəm. Mən Kamran bəydən tez çatdım. Məndə isə elədi 3 manat. 3 manat. Məndə isə 3 manat 9 qəpik elədi. 23:11-də start verdim. 23:20. 9 dəqiqə portdan çatdım 28 mola. Qiymət elədi 1.70. Deməli Kamran məğlub. Qalib mən. Deməli Kamran mərci ududuğu üçün bizə kofe qonaqlığını verməlidir. Bu söz verir. Yəni söz danışıqdan keçər. Gedirik indi kofe yerində də video çəkib davamını paylaşırıq. Bugün üçün yoxsa sabah üçün? Yox, elə bugün. Elə bugün. Hansı kofe yerindəki? Amma reklam olmasın deyə ad çəkmirik. Görək ən yaxşı kofe harada verilirsə orada içərik də. Yəni adımıza layiq yerdə oturaq. Adımıza layiq olan bir yerdə oturaq. Evet. Kamran bəy bizə kofe alsın. Kofe içək. Amma axşam vaxtı kofe içmək də bilmirəm. Və budur. Biz uzun müddətdən sonra gəldik oturduq kofe içməyə. Kofe ucuzan bu oğlan idi. Amma alan yenə də mən oldum. Görsən fərasət lazımdır. Halalsın. Kofe ilə içək dadına baxaq görək kofelərimiz necədir. Çoxlu məkanlar gələcək. Digər vloglarımız
kofe məkanları haqqında olacaqdı. Bizi izləmədə qalın. Video necə idi? Xoşunuza gəldi yoxsa necə idi? Daha əlavə sizin fikirləriniz də bizim üçün maraqlıdır. Necə videolar çəkək, necə etməli idi, nə tər eləməli idi. Hamısını bizə yazsa şəhərlərdə çox yaxşı olar. Vur. Bəs sən kofelər haqqında seçəcəksən, indi yay mövsümü gəlir. Mən nə seçəcəm? Kamp videoları. Kamp. Onu da birlikdə çəkəcəyik. Harada? O sürpriz olsun. Yo, deyəkdir, Şuşada. Şuşada. Şuşada, bəli. Mən sabahları yola düşəcəm. Birinci günü mən yola düşəcəm Şuşaya. Kamran bəy də inşallah ki... 5000 düşümü yığacam, gələcəm mən də. Gələcək, yəni. İnşallah gələn videolarda görüşmək üzrə çox maraqlı videolar olacaqdır. Bizi izləmədə qalın. Mənim nə boyda görünür? Gəlin, gəlin, gəlin. Bay bay. Sağ olun. Sen ne diyorsun? Ben ne oldu? Şimdiyet emirdim. Protein. Bir aydır öldürürsen beni. Böyle protein okşam içinde şokolat da var araba. Yuvaklı da. Yaa. Böyle şey var mı? Ona görə də koeffisiyent qiymət azdır. Heç deymir bu qiymətə bu sifarişi qəbul eləmək və icra edəmək. Getdiyin yolun belə deyim, dəyəri o deyil. Bəli. Və sifariş gəlib Nardaran. Uzaq yol ümumiyyətlə üzr istəyirəm sözünü. Uzaq yol getmək ümumiyyətlə sərf eləmək. Yenə yaxın necə deyim, belə getmək olar. Amma uzaq gedəndə həm maşının xərcləri çox alır, həm də qiymət ucuz, həm də boş qayıdırsın. Yəni, onlar haqqında da video çəkmişəm. Onları da paylaşacam, inşallah. Görün, taksi sürücüləri necə yollara girirlər. İnşallah onlar barəsində də video çəkəcəm. Amma yəni, bu taksilər haqqında hər tərəfli video çəkəcəm ki, daha aydın olsun. Bəlkə aidiyyatı qurumlar baxıb bunların, yəni, bunlar barəsində çarə qılarlar. İnşallah. Bu bilsiniz necə, hocam müştərilər özləri deyirlər ki, bəzən olur da sifariş gəlib, təsadüfən qəbul eləmişəm, baxıram məştəqədir. Spes eləməmişəm, atmayla, imtina eləmək, görürəm zəngiyi, qardaş gəl də 10 manat yazıb 15 manat girəcək. Yəni ki, qiymətin... Müştərilərsə özləri hocam istəyirlər ki, evlərinə çatsınlar, başa düşürsünüz də. Bəli, bəli. Pul da verməyə hazırdırlar. Axı, sürücülər bunu bilmirlər axı. Ona görə o sifarişi qəbul eləmir. Bax, Nardaran sifariş gəlmişdi bəyələr, mən onu qəbul eləmədim. 1-3 koeffisiyentla 13 mad yazacaqdım. İndi mən bir söz deyim, əgər siz oraya gedirsinizsə, bunlar ancaq təkcə elə fikirləşirlər ki, getmək pulu, amma geri qayıtmaq pulu. Əgər oradan boş qayıdırsansa... Saat 12-də əlbəttə ki, boş qayıdırsansa. Ona görə, yəni ki, bu adam əgər gedəcəksə, başlığıya və yaxud da ki, ancaq uzaq bir yerə, bu adam onsa pulu verməlidir. Qiymətlər çox ucuz olmağına ona gətirib çıxar ki, hər adam taksi sifariş verir və taksiləri məşğul edirlər. Yəni, 2 manat, 3 manatsa bu, hər deyən adam 2 manatdan, 3 manatdan atışacaqdır. Mən bu, gedəcək harası məsələcəm. Bəlkə də ona o qədər də vacib deyilik o yolu getmək. Bəli, bəli. Dünya taksi praktikasında elə şey var ki, 6 bazarda qiymətlər 2 dəfə misal üçün qalxır. Uzaq məsafələr qiymətlər, misal üçün deyirəm də, 3 dəfə qalxır. Çünki bu taksi şirkətlər bunu düzgün fikirləşib, düzgün necə deyim, planlaşdırıb da başa düşürsünüz. O bilir ki, bu sürücü, bu sifariş cəmaat çöldə dayanacaq, taksi tapa bilməyəcək. Heç bir taksi sürücüsü bu sifarişi aparan deyil. Burada yəni ki, ona görə olub ki, şirkətlərin bir-birinə rəqabət aparıb, qiymətləri ucuz eləməyi. İndi mən bir söz deyim, siz taksi sürücüsü kimi işləyirsiniz, yəni şirkətdə. Neçə saat işləyirsiniz? Aşağısı 10 saat.
Aşağısı 10 saat. Aşağısı. Ben eşittiğime kadar bu 14 saat. Olur. 25 gedişi yani bitirmeyi olur mu bir gün arzında? Bence bu çatın ol. Yani ki onun için sen, siz o 25 gedişi bitirmeyden öteri... Yani 14 saat, 13 saat, 14 saat, 15 saat, 16 saat işlemelisi. Yani bu da o da çok. Bu da neye getirip çıkarır? Sürücülerin əsəbi ve yorgun olmağını. Yorgun olanda da qəza şəraiti yaradır. Bəli. Əsas da indi bilsin nə problemdir bu qəzaların problemi. Şirkət təcrübəsiz sürücü işə qəbulu. Yəni o tələbat var deyə o da kimi gəldi götürdü. Ucuz qiymət, tələbat var, ona görə də kimi gəldi götürürlər. Bəli. Və indi ayna yeni qanun qəbul edib də köhnə ilim avtomobilləri 2015 ildən köhnə olan maşınları iyul ayın 1-dən daha işləyə bilməyəcək maşınlar. Daha indiki sürdüyüm maşın 2008-dir. 2008. Bəli, bu maşın uzun avtomatik işləməyəcək. İyul ayın 1-dən isə ümumiyyətlə kim iyul ayın 1-dən taksi işləmək istəsə 8 ildən köhnə maşın olmamaq şərti ilə. İndi aynen. O insan hansı düşüncələ gedib 20 min aşağısı 20 min pul verib alacaq maşın ki 20-25 mindən aşağı maşın yoxdur. Bəli, minimum deyirəm. Hə, minimum. Yəni 20-25 mindən aşağı olan maşını məsəl üçün deyim ki, 25 minlik maşın almışsan 25 minlik maşınla, yəni kim istəyər ki işləmək bu qiymət, həm də ki şəhərdən kənara çıxdın, şəhərin mərkəzi yollarından başqa digər yollar həqiqətən də bərbad gündədir. Yəni, ara küçələr vəbşi pis gündədir. Ondan sonra çıxırsan şəhərdən lap kənara, masazırdır, sulu təpədir, çox bərbad gündədir. Ora maşından girmək mümkün deyil. Yəni, elə mümkün deyil mi? Məndə videolar var, görsədəcəm. Yəni, elə adamlar var ki, ayağına potiklərlə. Yəni, salafan kuloklar taxıb yola çıxırlar. Mən sizə praktiki deyə bilərəm. Bir neçə il buna qabaq mənim öz avtomobilim olur. Bir il ərzində mən bu maşını 13 min almışdım o vaxt. Həmin bu qiymətlərlə, həmin bu yollarla bir ildən sonra mən məcbur maşını satdım. Çünki maşın dağıldı. Dəyərindən ucuz satdım. Qaldım, bax, indi şirkətin maşında işləyirəm. Taksi işləyən maşın səhər xodlanırsa, bir də axşam sönür. Bəli. Pis yollara girir, yəni çalalar olan yollara. Maşın həm xarab olur. Siz, məsəl üçün, bu qiymətlərlə 5 ildən sonra maşınınızı yeniləməlisiniz. Bəli, ən maksimum. Maksimum 5 ildən yenilənməlidir maşın. O maşını da yeniləyə bilməyəndə taksi sürücüsü nəyə istismar olunur? Məcburdur, kiminsə gedib, məsəl üçün, belə pis çıxmasın deməyib, kölə işləsin. Qabaqdan geçsək daha yaxşı olur. Bəli, ona görə də mən maraqlıdır. Bilsiniz, mən bir dənə mövzuya toxunmaq istəyirəm. Bu aynanla əlaqədar. Aha, buyurun. Birinci bu il söhbətini eləməkdənsə, onlar əlbəcə şirkətlərlə məşğul olmalıdır. Bəli, şirkətlər nə dərəcədə məşğul olmalıdır, onun haqqında da video hazırlayacağım. Yəni, kanalıma abunə olun. Yəni, 14 saat sürücünü işlətmək o nə deməkdir? Yəni, bizim qanunlarda elə bir şey yoxdur. Yoxdur. Yəni, şirkət sahibləri, yəni bizim ölkənin qanunlarını niyə pozurlar ki? Özlər amma qanun tələb edirlər. Hər şey qanuni, hər şey səliqəli istəyirlər. Amma siz niyə yaxşı qanunları riayət eləmirsiniz? Yaxşı da pul qazanırlar. Bəli. 25%. 25% bəli. 25% bu qiymətlərdən bunlar bizdən pul alırlar. Yəni qazanan onlardır. Yəni burada ya öz maşını ilə işləyən və yaxud da ki, belə sürücü işləyən taksi, yəni ancaq bir qarın çörəyə işləyir. Bəli, belə çıxır. Belə çıxır.